Hanım Zəhra bir hanımdır ki, hədislərdə onun razılığı ilahi razılıq, qəzəbi ilahi qəzəb olaraq qiymətləndirilib. Bir hanımdır ki, barəsində Quranda sura nazil olub, Kövsər surəsi. Quran onu bir növ çoxlu xeyir və böyük xeyir olaraq xeyirlərin mənşəyi kimi bir mənada qiymətləndirmişdir. O da hədis və rəvayətlərə əsasən həmin çoxlu və bərəkətli xeyir Fatimə-i Zəhra salamun aleyh olaraq bəyan olunmuşdur müsəlmanlara. O xanım bir xanımdır ki, bu çoxlu xeyrin nümunəsini özündə əks etdirən bir xanım. Necə? Bir xanımdır ki, Allah dininin həqiqətini yaşayan və böyük və ağır din məsuliyyəti olan dinin yükünü daşıyan, dinin müdafiəsini və eyni zamanda onun doğru şəkildə çatdırılmasını öhdələnmiş ilahi höccətlər, pak ilahi şəxsiyyətlər dünyaya gətirməklə Quranın buyurduğu o Peyğəmbərə əta olunan çoxlu xeyrin, yəni Kovsərin bariz nümunəsi olduğunu, gerçək nümunəsi olduğunu təsdiq və bir mənada təsbit etmişdir. Çox-çox uca bir şəxsiyyətə malikdir xanım ki, həqiqətdə o həzrəti məsumlardan qeyrisi üçün onu başa düşmək, dərk etmək, onu vəsf etmək heç də asan deyil. Və onlarla bu cür verilişə ehtiyac var ki, biz oturaq, xanımın barəsində danışaq, yenə də onun həqiqətini tam şəkildə vəsf edə bilmərik.